Hörmətli cənab baş nazir, hörmətli birinci xanım, əziz dostlar, mehriban və mən sizin gözəl ölkənizdə özümüzü evindəki kimi hiss edirik. Bizə göstərilən qonaqpərvərlik bizi çox xoşbəxt edir. Əziz dostum, cənab baş nazir öz çıxışında bizim haqqımızda çox gözəl sözlər deyib, buna görə mən çox təşəkkürümü bildirmək istəyirəm. Həqiqətən Macaristan və Azərbaycan həm strateji tərəfdaşlardır, eyni zamanda yaxın dost ölkələrdir. Və hal-hazırda bizi birləşdirən bir çox bağlar var. Amma hesab edirəm ki, onların arasında təməl amillər bizim dünyaya olan ortaq baxışlarımızdır. Və bu bizi daha da bir-birimizə sıx bağlayır və dostluğumuzu daha da gücləndirir. Milli ənənələrə sadiqlik, ailə dəyərlərinin qiymətləndirilməsi, bu kimi prinsiplər bizim həyat prinsiplərimizdir. Və həm iki tərəfli münasibətlərə baxışlarımız eynidir, dünyada gedən prosesləri də biz eyni prizmadan qiymətləndiririk. Və cənab baş nazirlə artıq 10 ildən çoxdur ki, yaxın əlaqələrimiz var. Deyə bilərəm ki, dostluq edirik. Həm əziz dostum Viktor dəfələrlə Azərbaycanda olub, mən artıq bir neçə dəfə Macaristana səfərlər etmişəm və biz hər il ən azı bir neçə dəfə beynəlxalq tədbirlərdə də görüşürük. Hər bir fürsətdən istifadə etmək istəyirik ki, həm söhbət eləyək, eyni zamanda ölkələrimiz üçün vacib olan məsələləri müzakirə edək və onları həll edək. Əziz dostum qeyd etdiyi kimi, biz enerji dostları deyilik, biz əsl dostlarıq. Son bir il ərzində deyə bilərəm ki, Azərbaycana enerji resurslarının təchizatı ilə bağlı ondan çox ölkədən sifarişlər gəlmişdi, xahişlər edilmişdi. Və deyə bilərəm ki, bütün bu təkliflər indi müzakirə edilir və adi qaydada müəyyən bürokratik prosedurları nəzərə almaq şərti ilə müzakirə edilir və sonra əlbəttə ki, qərarlar qəbul ediləcək. Amma bugün imzalanmış Macaristanla Azərbaycan arasında təbii qaz sahəsində əməkdaşlığa dair sənəd deyə bilərəm ki, cəmi 3 gün ərzində hazırlanmışdır və bugün imzalanmışdır. Yəni 3 gün özü də bu weekend günləri idi. Amma o yetərli oldu ki, biz çox önəmli strateji addımı bugün ataq və öz imzamızı qoyaq. Yəni, bu bir daha əlaqələrimizin nə qədər səmimi olmasından xəbər verir. Və əlaqələrimizin ən böyük dəyəri məhz budur. Qarşılıqlı etimad, qarşılıqlı hörmət və qarşılıqlı maraqlar üzərində birgə fəaliyyətimiz. Bugün mətbuata verdiyimiz açıqlamalarda biz bir çox önəmli məsələləri əhatə etdik, onları təkrar eləmək istəmirəm. Ancaq bir şeyi burada əlavə qeyd etmək istəyirəm ki, doğrudan da biz özümüzü burada evindəki kimi hiss edirik, dostlar arasında hiss edirik özümüzü. Əlbəttə, Viktora əsas qiymətini dost Macar xalqı vermişdir və dəfələrlə ona etimad göstərərək həm öz müdriklüyünü göstərdi, eyni zamanda onun fədakar fəaliyyətinə düzgün qiymət verilir. Və əziz dostuma gələcək uğurlar, gələcək qələbələr arzulayıram. Biz siyasi müstəvidə veteranlar sayıla bilərik. Yaşımıza görə yox. Viktor məndən də tez rəhbər seçildi, 35 yaşında. Mən ondan bir qədər sonra 41 yaşında. Hələ ki, bizim gücümüz yerindədir. Və əminəm ki, bizim şəxsi dostluğumuz və ölkə rəhbərləri kimi əməkdaşlığımız bundan sonra da uzun-uzun illər davam edəcək.